kağızda da olsa bir ali məktəb qurtarıblar. Ən azı, necə deyirlər, o internet hər kəsdə var. Bilirlər ki, məsələn, bu cür üslubla işləyən adamların axırı sonu necə olur. Yəni, məlumatlıdırlar. Məlumatsız olsalar, adam qınanmaz ki, məlumatları yoxdur. Başlarını salıblar dəvə quşu kimi yerə. Özlərindən başqa heç nəyi görmürlər, ətrafı görmürlər. Amma fakt odur ki, bunların cəzasının necə ağır olduğunu bunlar görürlər, bunlar bilirlər. O zaman bu qədər, necə deyərlər, nəinki Azərbaycanda, xaricdə də məşhur olan bir adama, bu bizim Azərbaycanımızın qürurudur, Bəxtiyar Hacıyev. Danışanda hər birimiz deyirik ki, Harvard təhsili alan bizim bir hüquq müdafiəçimiz var. Biz bundan qürur duyuruq. Dövlət də qürur duymalıdır. Vətəndaşına sahib çıxmalıdır, bəli. Həm vətəndaşına sahib çıxmalıdır, həm də qürur duymalıdır ki, mənim vətəndaşımdır bu. Başqa yerdən gəlməyib, Afrikadan gəlməyib, Çindən gəlməyib, hardansa gəlməyib. Bu mənim vətəndaşımdır və mənim torpağım bu cür oğullar yetişir. Rəsmi Bakı bəyan edir ki, deməli, Laçın dəhlizində tam nəzərdə Azərbaycan çəkməlidir. Rəsmi Bakı bu çox əla, super, çünki Azərbaycan dövlət müstəqilliyi, suverenliyi, ərazi bütövlüyün qorunması bizim üçün müqəddəs anlayışdır. Yəni, bu olmalıdır, bəli, olmalıdır, yəni beynəlxalq hüquq çərçivəsində. Yaxşı, bu tərəfdən bunu deyirsən, bu tərəfdən də sən bir vətəndaş cəmiyyəti fəalı, hansı ki, bu sıradan bir vətəndaş cəmiyyəti fəalı deyilər, bayaq özünü satar. Hətta mən onu yaxınlayam, 20 illik mənim dostumdur. Yəni, sən ona olmazın işgəncə verir. Yəni, bu xara sığır. Və sonra da çıxıb deyirlər ki, ermənilərin hüquqlarını qorumağa hazırıq, gəlsinlər, yaşasınlar bizdən. Öz vətəndaşıma sahib çıxa bilmirsən, sən necə erməni hüququnu qoruyacaqsan? Bəli, Körün istərdir ki, belə şeylə olmaq, amma olur axı, məsələyə uyğunda adekvat reaksiya verməliyib. İnsan haqları məsələsi heç bir ölkənin daxili məsələsi deyil. Bu, beynəlmələr məsələdir. İnsan dünyanın hansı nöqtəsində yaşamalar asılı olmayaraq, insandır. Və onun yaşama hüququ var, yemək hüququ var, içmək hüququ var, gəzmək hüququ var, oxumaq hüququ var. Bütün hüquqlara malikdir bütün insanlar. Amma sən öz vətəndaşını əz, deyək ki, zalımcasına, qəddarcasına, ləyəqəsizcəsinə alçalt, sonra da dinlər ki, ermənilər, gəlin bizlə bir yerdə yaşayın, sizə vətəndaşlıq verəcəyik. İndi yaxşı, biz ermənilərlə gedəndə beynəlxalq konfranslarda vuruşuruq ki, əslində bu ərazi bizim ərazimizdir, gəlməlisiniz. Siz də bir haqqın yoluna gəlin, gəlin bir yerdə yaşayaq eləyə. Amma onlar sözü bizə deyirlər, özü deyiblər, dəfələrlə deyiblər. Hətta onu... Əgər onları o addımı atsalar, ən üstün, ən ümdə, necə deyərlər, millət olaraq, bizdən də artıq hüquqlara malik olacaqlar. Mən çünki elə görürəm, gedişatı elə görürəm. Çünki biz bir yerdə hərbiyə dəstək aksiyası oldu, 44 günlük müharibədə. Biz 1 milyon manataya yaxın vəsait toplanıldı. Onun qarşılığında əsgərlərimizin yeməyi, içməyi, sigareti, hər şey bacardığımız qədər dəstək olduq. Elə bu, Bəxtiyar Hacıyev də o prosesin əsas lokomotivlərindən biri idi, elə birincisi idi. Bəs bunları görməyib dövlət, öz vətəndaşını qazamaqda sürükləyəndə, şəriyəndə, hələ üstəlik də imkan və şərait yaradığında ki, bir sayı təlirxananın rəisi qeyri-insani rəftar eləsin. Bəs bunları hara yazıq, yaxşı? Nə cizlətmək olmur, heç nə də cizlətmək niyyətində deyil. Nə varsa hamısını deyəcəyik. Hətta bugün həmkarımız fəlsəfəli olacaq. Dedim, əgər bizi də ağır işgəncə versəniz, yenə də sizin sifətiniz deyək. Yəni, bu şey anlamaq lazım ki, insanları xarakterolog mütövləşmiş əqidəsi var. Yəni, sizə qarşıdırlar, bu sistemə qarşıdırlar, bəyənmirlər. Həqiqəti deyirlər. Əlbəttə ki, təhqir olmaz, söhüş olmaz, heç bir halda qəbul edilməzdir. Amma sivil mübarizə sulaq, konstitusiyamız var. Nə üçündür? Yəni, bunu bunlara əsas gətirərək mübarizə aparırıqsa, bizim kimi insanları dövlətin əlinə nə rəvac verir ki, bizi salsın, bizim kimi düşünən insanları qazamata salsın, cəzalandırsınlar orada. Niyə? Şəxsiyyət və şərəf və ləyəqətini alçasınlar. Bilirsiniz, bu önəmli məsələ. Şərəf və ləyəqət, ümumiyyətlə, inkişaf etmiş qərb dövlətlərində şərəf və ləyəqət fundamental məsələdir. Şərəf və ləyəqət bəyəm təziqlə, necə deyərlər, o öldürməklə yoxa çıxan bir məsələ deyil axı. İnsanlar son nəfəslərinə qədər başı dik gedən dünyanı tərk edən insanlar var. Yəni, tarixdə bütün bunların hamısı görünür. Mən bu yaxınlarda məmurlardan biri ilə üz-üzə gəldik. Hər dəfə məni əsəbləşdirirdi. Əvəz bəyə mən ərzaq aparıram arada, sırada. Bir dəfə, iki dəfə əsəbləşdim ki, siz bu qanunları kim yaradıb, necə yaradıb, siz təsəvvür edirsinizmə? Məsələn,
Elə şeylər tələb eləyirlər ki, hiss eləyirsən ki, o qaydaları qoyan adam, məsələn, həmin şeylərdən ömrü boyu istifadə eləməyib də, gigiyenik vasitələrdə. Məsələn, ondan ömrü boyu istifadə eləməyib də, halbuki gündəlik insanların gündəlik istifadə elədiyi şeydir. Məsələn, ona icazə vermirlər, içəri buraxmırlar. Amma tamamilə daha bəlkə də biraz fikirləşsən, təhlükə yaradacaq şeyləri, məsələn, lezviyanı buraxırlar. Çox maraqlı da deyilmi? Yani, xətər yetirə bilər insanlara. Mən də hər dəfə şikayətimi bildirirdim ki, siz bu qaydaları 90 il əvvəl kiminsə, hansısa çox-çox üzr istəyirəm, tövlədən çıxmayan bir adamı yaratdığı qaydaları zəhmət olmasa dəyişin. Sistem dəyişib, dünya dəyişib. Bu siyahlar dəyişməlidir. İnsanlar tamam ayrı dünya, müasir dünyanın insanlarıdır. Hər dəfə mübahisə eləyirdim bu məsələlərlə bağlı. Bir dəfə mübahisə eləmədim. Adama çox təəccüblü gəldi ki, necədir, yəni xeyir oladı. Görürsünüz, hər şey sakit də ola bilər. Yəni siz də sakitləşdiniz də, yəni digərləri kimi. Onda çox, necə deyirlər, içdən gələn bir sözüm oldu. Dedim ki, sadəcə dərk elədim, başa düşdüm ki, sizlə biz çox fərqli adamlarıq. Siz əmir qulusuz, siz icraçısız, siz kölə təfəkkürlüsüz. Amma biz azad müstəqil insanlarıq. Yəni sizlə bizim fərqimiz budur. Siz indi kimisə özünüzü oxşatmaqdan ötəri, o, hansı məmur demişdi ki, biz bir nəfərin qarşısında iki qat əyilirik, yəni prezidentin qarşısında, amma görün nə qədər adamı qabağımızda əyirik. Bunlar bu təfəkkürün, bu logikan, bu məntiqin adamlarıdır. Və onlara elə gəlir ki, kimi-kimi Bəxtiyar Hacıyevi, o cür necə deyərlər, ziyalı bir adamı, o cür insani keyfiyyətləri qat-qat həmin adamlardan çox olan bir insanı. Halbuki sabahları özləri o vəziyyətə düşəndə ilk döydükləri qapı Bəxtiyar Hacıyevin qapısı olacaq. Amma biz şimdi deyirik, biz onlara da kömək edəcəyik. O gün gələcək. Müdafiə, inşallah. Müdafiə üçün ilk döydükləri qapı, çünki məhkəmə sistemi özlərinin bərbad elədiyi, darmadağın elədiyi, ədalət necə deyilə, mühakiməsi deyilən bir şey yoxdur. Hüquq mühafizə orqanları hamısı kimisə sifarişlərini icra edir. Yenə ədalətə yenə də gəlib Bəxtiyar Hacıyev kimi, sizin kimi, digər bizim dəyərli hüquq müdafiəçilərimiz var. Onların qapısını döyməklə başa çatacaq. İnandırıram sizi, yəni, həmən anda eləyəcəyik kömək. Biz bunlar kimi deyilik. Eləyəcəyik, kömək eləyəcəyik. Biz keçmişi səhifələməyətlər. Çünki biz insana fundamental dəyərlər var, prinsiplər var. Fundamental olaraq məsələlərə yanaşırıq. Yəni, əgər siz bir insanlarınızı, sizi tənqid edənləri, sizin fikirli olmayan insanları əgər aparıb, tutub, aparıb üstünə üzülürsünüz, sidik ifraç etdirirsinizsə, döydürürsünüzsə və yaxud da tərcixanada və digər yerlərdə demək, işgəncə verməklə öz istədiyinizi diktirmək istəyirsə, əgər bu alınmırsa, buna getməyin. Effekt vermir də, getməyin. Bu qədər ölçə milyardlar gəldi. Ölçədə İçmalı Karaya qura bildiniz, yox. Bundan sonra da qura bilməyəcək, mümkün deyil. Bəxtiyar olmayacaq, başqa bəxtiyar olacaq. Zahar Əkbər olmayacaq, başqası çıxacaq. Rifat olmayacaq, başqası. Siyasi təqiblərdən getmir, Zahar Bey. Siyasi təqibləri davam da eləmək olar. Hər dəfə deyirəm, bu sözü bir daha təkrar eləyirəm. Eşidən tamaşaçılarımızdan da özür istəyirəm. Bizdə problemi həll etmirlər. Bizdə problem haqqında danışan adamları həbs edirlər, məhv edirlər, sıradan çıxardırlar və düşünürlər ki, problem həll olundu. Yox, problem həll olunmur. Problem daha da genişlənir, daha da ağırlaşır, daha da o çıxılmaz bir tupik deyirlər də, dirənir bir yerə qədər. Yəni, ən azından bu danışan adamlara imkan verin ki, o problemləri. Prezident özü nə deyirdi? Bəyəxlar, çox üzr istəyirəm, burada bir nəfər Faraczadə İ, yəni əgər çox belə cəsarətlidirsə bu adam, özü də öz adını, yəni öz adı ilə çıxış eləyir, deyir ki, indi də deyin ki, prezidentin xəbəri yoxdur. Bizim ölkədə baş verən bütün hadisələrdən prezidentin xəbəri var. Yəni, nəzərə alaq ki, ən azından bu adamlar sizin dediyiniz məsləhətə uyğun olaraq hərəkət eləyirlər. Siz dediniz ki, mənə kömək olun, mənə dəstək olun. Ölkədəki neqativlər haqqında danışın, mən bilmirəm, o bizim mətbuata, müstəqil mətbuata müraciət edib, yoxsa o, satın alınmış, satılmış, dövlətin büdcəsi hesabına maliyyələşən mətbuat olmaqına deyib. Onu mən bilmirəm də, o yəqin ki, ancaq özü bilər. Amma hər bir halda, hər birimiz hesab elədik ki, danışsaq, əgər desək, əgər mətbuatda müəyyən həmin o neqativlikləri çıxarsaq, həmin o siz dediyiniz Elnur kimin adamların, necə deyərlər, öz başına
qanuna zid hərəkətlərini açsaq, desək, biz prezidentə kömək eləmiş oluruq. Biz elə düşündük. Biz düşünmədik ki, biz bunu danışacaq. Əvəz Zeynalı, məsələn, nədən danışırdı? Tərtərlə bağlı danışırdı. Xanlar Vəliyev 1000 dənə adam göndərirdi bura ki, bircə mənə 3 il dəyməsinlər. Ondan sonra nə olacaq, Allah bilir. Onların da dövrünə az qalmışlar. Yəni, yox, hiss eləyirəm. Məndə o hissiyat, 7-ci hissiyat güclüdür. Hiss eləyirəm ki, çox az qalıb da vaxtına. Amma Əvəz Zeynallı bu məsələni danışdı, prezident də yenidən əmr verdi, bu məsələ yenidən açıldı, yenidən baxıldı, 19 nəfərə, hələ ondan da əvvəl çox böyük işlər getdi, proses getdi, 19 nəfərə azad etdilər, 10 nəfərə də bəraət hökmü çıxartdılar. Əvəz Zeynallı o barədə danışırdı, nə üçün indi həbsdədi? Danışdığı üçün həbsdədir. Bunu hamı bilir. Sizin quraşdırdığınız, qurama qoyduğunuz, o necə deyərlər, fəaliyyətində bir balaca siyasi çalar olan adamların hamısına yaxdığınız şər, xəta, bəla, həmin o quraşdırdığınız saxta əməliyyatlar hamısı boş şeydir. O necə deyərlər, bir üfürürsən uçur gedir. Siz, yəni, siz baxın, Məlahat xanım, elə bu il ərzində... Buraxın bu adamları, onda nə üçün tutursunuz ki, nə üçün saxlamışsınız ki, buraxın.